Salam, hər vaxtınız xeyir. Aqronomun 2016-cı ilin ilk buraxılışında xoş gördük sizi. Studiyada sizinlə Aydır Ramiz qızıdır. Ölkə əhalisinin təhlükəsiz ərzaq məhsulları ilə təminatı prioritet məsələlərdəndir. Ekoloji təmiz məhsul yetişdirmək və ümumiyyətlə məhsul yetişdirilməsi üçün ən vacib amil su hesab olunur. Ölkə ərazisində isə əkin sahələrinin suvarma suyuna olan tələbatı artmaqdadır. Yaşanan bu problemlərin həlli üçün dövlət ciddi addımlar atmağa başlayıb. Belə tədbirlərin davamlı olması üçün isə növbəti ildən bu sahənin inkişaf etdirilməsi məqsədi ilə dövlət büdcəsindən daha 12 milyon manat vəsait ayrılıb. Bu sərəncam hansı problemlərin həllinə yönəlib və ümumiyyətlə meliorasiya sahəsində görülən tədbirlərin hansı nəticələr verdiyini bugün aqronomda müzakirə edəcəyik. Qonağımızla mövzunun müzakirəsinə keçməmişdən öncə bölgələrdə mövcud vəziyyətlə tanış olaq. Beləliklə, ölkənin şimal regionunda inşa olunan taxta körpü su anbarında toplanan sudan elektrik enerjisinin alınması ilə yanaşı içməli, texniki və suvarma suyu kimi də istifadə olunur. Su anbarı vasitəsilə 2015-ci ildə Siyəzən rayonu ərazisində 3204 hektar, Xızı rayonunda isə 7111 hektar sahəyə suvarma suyu verilib. Sıradakı mərhələdə isə Şabran rayonunda suvarma suyuna olan tələbatı ödəmək üçün suyun verilməsi nəzərdə tutulur. Şabran rayonu ərazisində Taxta Körpü su anbarının tikintisi Samur-Abşeron suvarma sisteminin yenidən qurulması layihəsi çərçivəsində reallaşıb. Dövlət başçısının tapşırığına uyğun olaraq su anbarı və su elektrik stansiyası Azərbaycan Respublikası Dövlət Neft Fondundan ayrılan vəsait hesabına tikilib. Taxta Körpü su anbarının sahəsi 8,71 kvadrat kilometrdir. Bu qurğunun ümumi su tutumu isə 270 milyon kubmetrdir. Gölün faydalı su həcmi 238,4 milyon kubmetrdir. İki ildir ki, suyun qıtlığı regionlarda olduğu vəziyyətdə Taxta Körpü su anbarı Ceyranbatan gölünə və Abşeron yarımadasının və Xızı Dəvəçi rayonlarının suarma suyuna təmin edibdir. Xızı rayonunda vaylerlər qoyulubdur avtomatik çiləmə üsulu ilə. Onların altında əkinlər əkilib. Siyəzən rayonunda valerlər qoyulubdur, orada da əkilibdir hal-hazırda. Hər birində 9000 hektardan yuxarı hal-hazırda hektarlar suvaranır, suvarılır. Taxta Körpü su anbarında toplanan sudan elektrik enerjisinin alınması ilə yanaşı içməli, texniki və suvarma suyu kimi də istifadə olunur. Taxta Körpü su elektrik stansiyasından su Taxta Körpü Ceyranbatan kanalı ilə Ceyranbatan gölünə verilir. Taxta Körpü su anbarında cəmlənən su daha sonra ərazidə inşa olunan Taxta Körpü su elektrik stansiyasına elektrik enerjisi istehsalı üçün ötürülür. Ardıca isə su heç bir itkiyə getmədən uzunluğu 111 kilometr olan Taxta Körpü Ceyranbatan su kanalı vasitəsilə Ceyranbatan su anbarına ötürülür. Eyni zamanda isə su kanalının keçdiyi rayonların ərazisində suvarma suyu kimi istifadə olunur. Bu layihənin reallaşdırılması Bakı, Sumqayıt şəhərlərinin və Abşeron yarımadasının yaşayış məntəqələrinin içməli suyu olan tələbatının ödənilməsində də mühüm əhəmiyyətə malikdir. Su anbarı vasitəsilə 2015-ci ildə Siyəzən rayonu ərazisində 3204 hektar, Xız rayonunda isə 7111 hektar sahəyə suvarma suyu verilib. Hal-hazırda 75 milyon kubometrdir su, amma olmalıdır su gələn vaxtı biz bunu yığacaq, demək 200 milyona qədər bu il. Su artdıqca da bunu doldurub edəcəyik 268,8 milyon maksimum abiyonla. Su buraxıcılar vasitəsilə demək, Xızı 1, Xızı 2, Xızı 3, Xızı 4, Siyəzən 1, Siyəzən 2 su buraxıcılar vasitəsilə demək, bütün sahələr dənizə qədər hamısı suvarılması təmin olunacaqdır. Növbəti ildə bu rayonlarda Taxta Körpü Ceyranbatan su kanalı vasitəsilə suvarılacaq torpaqların sayı 30.000 hektara çatacaq. Sıradakı mərhələlərdə isə Şabran rayonunda suvarma suyuna olan tələbatı ödəmək üçün suyun verilməsi nəzərdə tutulub. Taxta Körpü su anbarı şimal regionunda, eləcə də Avropada ən hündür bəndlərdən biridir. Digər tərəfdən isə su anbarının şimal regionunun ekoloji tarazlığının yaradılmasından mühüm rol oynadığı bildirilir. Samur-Abşeron suvarma sistemi üzrə nəzərdə tutulan digər tədbirlərin də reallaşdırılması nəticəsində şimal bölgəsi rayonlarında 150 min hektara qədər torpaq sahəsinin su təminatı yaxşılaşdırılacaq. Sərvər Abdullayev, Ramin Allahverdiyev, Şabrandan xüsusi olaraq aqronom üçün.
Aran bölgəsində sahələrin suvarma suyunu olan tələbatını ödəmək Yuxarı Şirvan kanalı, Yuxarı Qarabağ kanalı, Kürçay və Subartezyanlar vasitəsilə həyata keçirilir. 60 ilə yaxındır ki, Tərtər və Bərdə rayonlarına Yuxarı Qarabağ kanalından su verilir. Yayalarında Araz çayının suyunun quruması isə fermerlərə su qıtlığı yaradır. Suvarma sistemləri idarəsi tərəfindən əkin sahələrinin suvarılmasını yaxşılaşdırılması məqsədilə yeni nasos stansiyaları qurulur. Ermənilər Tərtər çayının qarşısını kəsdiyindən Yevlax və Tərtər rayonlarının bir sıra kəndlərində suvarma suyuna olan tələbat tam ödənilmir. Yevlax Suvarma Sistemləri İdarəsi problemi bir dəfəlik aradan qaldırmaq üçün Yuxarı Qarabağ kanalı üzərində nasos stansiyasının tikintisini planlaşdırır. Qarabağ kanalından çəkib eləmək olar. Bəli, Qarabağ kanalından nasos stansiyası tikməklə həmin o 2000 hektar əkin sahəsini suvarma suyu ilə təmin eləmək mümkündür. Yəqin ki, bu gələcək illərdə o da plana salınıb və tikiləcəkdir. Mənbəyini Mingəçevir su anbarından götürən Yuxarı Şirvan və Yuxarı Qarabağ kanalları vasitəsilə hazırda 240 min hektar əkin sahəsini suvarmaq mümkündür. Üzərində 119 ədəd hidrotexniki, 45 ədəd paylayıcı qurğu olan Yuxarı Qarabağ kanalının payına 11 rayonun suvarılan əraziləri düşür. Bu rayonlar içərisində isə Tərtərdəki torpaqların yalnız bir hissəsi Yuxarı Qarabağ kanalı vasitəsilə suvarılır. Hətta yay aylarında Araz çayında su qıtlığı yaranarsa, kanal vasitəsilə çaya əlavə su ötürülür. Bu da Yuxarı Qarabağ kanalının əhatə etdiyi rayonlarda qısa müddətli çətinliklər yaradır. 5-10 gün müddətində çətinliklər olur. Araza su tələb olunan vaxtı, açığı deyim ki, biz onları məsələn tam suyla təmin edə bilmirik. Amma demək olar ki, 95% kanal altı ərazilər tam bol suvarma suyu ilə təmin olunur. Tərtər rayonunun da Qarabağ kanalı üzərində nasosları var. Onlar da mütəmadi olaraq gecə-gündüz onlar işləyirlər, məhsuldar işləyirlər. Ancaq bu o demək deyil ki, Tərtər rayonunun hər ərazisini təmin edir. Yəni bu nasoslar müəyyən əraziləri tutur. Ümumilikdə bölgədə əkin sahələrini daim suvarma suyu ilə təmin etmək üçün mütəmadi olaraq suvarma kanalları lildən təmizlənir. Şahin Qurbanzadə, Aqil Məhərrəmov, Sənan Səlimov, Yevlax. Ölkə ərazisində əkinə yararlı torpaqların suvarılması sahəsində yaşanan problemlər Şimal-Qərb bölgəsində də eynidir. Bu problemin həlli istiqamətində aidiyyatı qurumlar müəyyən işlər həyata keçirib. Əhalinin suvarma suyu, eləcə də içməli su ilə təmin etmək məqsədi ilə Şimal-Qərb bölgəsində lazımi tədbirlər görülür. Qaxın 13 kəndində sakinlər uzun illər idi ki, uzaq məsafədən su gətirmək məcburiyyətində qalırdı. Bulaqların yeri hazırdır, qurğunun yerini hazırlamışıq. Sonra 13 kəndin 13-ündə də işlər gedir hamısı. Şimal-Qərb bölgəsində Qax rayonundan başqa Şəki və Zaqatala rayonlarında da eyni işlər görülür. Zaqatala rayonunda ümumilikdə kənd təsərrüfatı üçün yararlı 48.400 hektar ərazi var. Əkin sahələri, həyətyanı sahələr və bağ sahələri də daxil olmaqla 15.562 hektar ərazi suvarılır. Rayonda ümumilikdə 180 ədəd subartezan quyusu var. Bu il 12 ədəd yeni subartezan quyusu da qazılıb. Rayonda 549 kilometr uzunluğunda suvarma şəbəkəsi, 180 kilometr uzunluğunda isə kollektor dinar şəbəkəsi mövcuddur. Alacan nasos stansiyası üzərində iki pilləli nasos stansiyası tam bərpa olunub, tam hazır vəziyyətə gətirilmişdir. Hal-hazırda qapalı şəbəkədə təmir bərpa işləri aparılır. İl ərzində suvarma sisteminin yaxşılaşdırılması məqsədi ilə ümumilikdə 170 min manat dəyərində təmir bərpa işləri görülüb. Eyni zamanda Zaqatala rayon suvarma sistemləri idarəsi tərəfindən çay yataqlarının lildən, köldən təmizlənməsi aparılır. Uzun qazmalar kəndində 2 kilometrdən yuxarı suvarma kanalının təmizlənməsi işləri aparılır və davam edir. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Mübariz Məmmədov, Qax və Zaqataladan xüsusi olaraq aqronom üçün. Ölkə ərazisində əkin sahələrin melioratif vəziyyəti və suvarma problemləri mövzumuzu studiya qonağımızla davam edirik. Qonağımız kənd təsərrüfat elmləri üzrə fəlsəfə doktoru, Azərbaycan Dövlət Aqrar Universitetinin professoru Mirnayib Mirsalahovdur. Salam, xoş gördük sizi Mirnayib müəllim. Çox sağ olun. Mirnayib müəllim, artıq belə deyək, bölgələrdə ümumi mənzərə ilə tanış olduq sujetlər vasitəsilə. Ölkə ərazisində əkinə yararlı torpaqların melioratif vəziyyətini ümumi mənzərəsinə nəzər saldıqda bir mütəxəssis kimi nə deyə bilərsiniz? Demək lazımdır ki, Azərbaycanda suvarılan torpaqlar əksəriyyəti suvarma sistemlərinin idarəsinin apardığı işlərlə əlaqədardır. Bütün suvarılan ərazilər suvarma sistemlərinin idarələrinin istismarına
xidmətidir. Burada ölkənin ümumi mənzərəsini vermək mümkündür. Bir də ayrı-ayrı regionlar üzrə bu mənzərəni müşahidə etmək mümkündür. Ümumi şəkildə demək lazımdır ki, hələ Sovetlər dövründə Azərbaycanda suvarılan torpaqların vəziyyətini yaxşılaşdırmaq, suvarmanın keyfiyyətini, səviyyəsini yüksəltmək məqsədilə böyük suvarma sistemləri qurulmuşdur. Suvarma sistemləri ilə yanaşı, həm də melorasiya sistemi olan kollektor drenaj şəbəkələri qurulub istifadəyə verilmişdir. Lakin demək lazımdır ki, uzun müddətdir bu sistemlər istismar olunur. Bu sistemlərin hidrotehniki qurğularının texniki vəziyyəti uzun müddətli işlədiyinə görə işləmə rejimi nisbətən aşağıdır. Və ona görə də suvarma suyunun suvarılan sahələrə keyfiyyətli şəkildə çatdırılması, onun keyfiyyətli şəkildə itkisiz istifadə olunması biraz müşkül məsələyə çevrilmişdir. Ölkə ərazisində 4,5 milyon hektar torpaq fondu vardır. Ondan yalnız 3,2 milyon hektarı suvarma altındadır. Suvarılan torpaqların meliorativ vəziyyəti isə burada yüksək və keyfiyyətli məhsul götürülməsi üçün hər il bu torpaqlarda monitorinq aparılmasını tələb edir. Ümumiyyətlə, meliorativ vəziyyətin öyrənilməsi üçün monitorinqlər aparılırmı? Monitorinqlər aparılır. İndi daha yeni üsullar tətbiq edilməyə başlayıb. Elmi son nailiyyəti kimi coğrafi informasiya sistemləri vasitəsilə ölkədə olan torpaqların ümumi vəziyyəti, meliorativ vəziyyəti, agrokimyəvi vəziyyəti, hidroloji vəziyyət, bu ərazilərdə hidrogeoloji vəziyyət və digər xüsusiyyətləri öyrənilə bilir. Bu məsələdə daha diqqət artırmaq, məsələyə diqqət artırmaq lazımdır və konkret olaraq hər regionda əkilib becərilən torpağın özünə məxsus xüsusiyyətləri dəqiq müəyyənləşdirilməlidir. Bu neçə ildən bir aparılmalıdır? Hər il, ilin sonunda, hər il, ilin sonunda. Bütün bunların hamısına hər il ehtiyac var? Hər il ehtiyac var. Ona görə ehtiyac var ki, əgər biz hər il müxtəlif adlı bitkilər əkib, becərib, onun yüksək məhsul alması deyirsə, hər ilin sonunda biz əlimizdə olan torpağın keyfiyyəti haqqında məlumatımız olmalıdır. Ancaq ümumi şəkildə ölkə üzrə müxtəlif vasitələrlə, kosmik vasitələrlə, coğrafi informasiya sistemləri vasitəsilə ümumi şəkildə ərazilərin meliorativ və agrokimyəvi xüsusiyyətlərini öyrənmək mümkündür. Bayaq dediniz ki, hər il analizlər aparılmalıdır hər tərəfli olaraq. Bunu aparmaq üçün ölkədə hazırda maddi texniki baza necə dəyərləndirmək olar? Demək olar ki, şəraiti yaradır mı? Bu sahəyə son zamanlar diqqət, ölkə prezidenti tərəfindən diqqət daha çox artırılmışdır. Müxtəlif illərdə bu sahənin inkişaf etdirilməsi üçün müxtəlif maliyyə vəsaitləri ayrılmışdır. Və xarici ölkələrdən yeni texnologiyalarla işləyən laboratoriyalar alınıb ölkəyə gətirilmişdir. Bu iş demək olar ki, yaxşı istiqamətdə inkişaf etdirilir. Bu templə getsək, neçə ilə biz tam olaraq bu sistemi qura bilərik sizcə? Bu sistemin qurulması həm çox böyük vaxt tələb edir, həm də çox böyük əslində vəsait tələb edir. Ona görə ki, ümumilikdə bütün ölkə üzrə bu işi aparmaq böyük vəsait tələb etdiyinə görə bütün regionlarda eyni vaxtda başlamaq olmaz. Hansısa bir regionu, bir nümunəvi, elə bil ki, indi layihələrdə göstərilən nümayiş ərazisi kimi götürüb, bu rayonun ərazisində olan torpaqları, vəziyyət, texniki vəziyyət, meliorativ vəziyyətini müəyyənləşdirmək və burada görülən işləri planlaşdırmaq lazımdır ki, lazım olan vəsait ayrılsın və yeni texnologiyalarla torpağın meliorativ vəziyyəti yaxşılaşdırılsın. Burada əsas gedir torpağın şorlaşmasının vəziyyəti, torpağın eroziyasının vəziyyəti və torpağın münbitliyinin vəziyyəti. Bu sahələr çox böyük analizləri və bu sahənin inkişaf etdirilməsini böyük vəsait tələb olunur. Bütün bunların vaxtında etməməyin nəticəsi siz qeyd etdiyiniz kimi şoranlaşma, şorakətləşmə, eroziya problemlərini yaradır və istədim bu haqda biraz məlumat verəsiniz. Hər il neçə hektar əkinə yararlı torpaq şoranlaşma, şorakətləşmənin nəticəsində sıradan çıxır? Ümumi şəkildə deyə bilərik ki, Azərbaycanın ən böyük suvarma əkinçiliyi massivi Kürəraz ovalı sayılır. Bu Kürəraz ovalığında indi suvarılan torpaqların 70%-dən çoxu
70% çoxu. Həm 70 daha biraz da şiddətli dərəcədə şorlaşmaya məruz qalıb. Ona görə də fermer təsərrüfatlarında indi fermerlər bu sahəni elmi şəkildə bilmədiklərinə görə bu sahədə maariflənmələri o qədər ürək açıq olmadığına görə torpağı düzgün qiymətləndirə bilmirlər və həmin torpaqda əkilən bitkilərdən də lazım səviyyədə, lazım keyfiyyətdə məhsul ala bilmirlər. Bu demək olar ki, dövlət səviyyəsində bu məsələyə müdaxilə olunmalıdır və torpaqlar həm qlobal, həm də lokal şəkildə öyrənilməlidir. Bir də bu sahənin inkişaf etdirilməsi üçün artıq verişin əvvəlində də qeyd elədim. 2016-cı ildə əkin sahələrinin su təchizatını, eyni zamanda içməli suya olan tələbat ödənilməsi üçün dövlət büdcəsindən daha 12 milyon manat vəsait ayrıldı. Ümumiyyətlə, bu sərəncam hansı problemlərin həllinə şərait yaradacaq? Ölkədə suvarılan torpaqların su ilə təminatını yaxşılaşdırmaq çox vacib məsələdir. Buna görə də haqlı olaraq 16 dekabr 2015-ci ildə Prezidentimiz tərəfindən əhalisinin sayı 400 min nəfər olan 40 şəhər və 148 yaşayış məntəqəsində suvarma suyunun təminatını yaxşılaşdırmaq və su təchizatının keyfiyyətini, su təchizatının təminatını yüksəltmək üçün əlavə tədbirlər məqsədi ilə sərəncam verilmişdir. Bu məqsədlə Azərbaycanda 150 subartezyan quyusunun layihələndirilib, tikilib, istismara verilməsi üçün 10 milyon manat pul ayrılmışdır. Naxçıvan Muxtar Respublikasında isə bu məqsədlə, yəni əkin sahələrinin suya olan tələbatını ödəmək, həyətiyanı sahələrin su ilə təminatını yaxşılaşdırmaq və əhalinin su təchizatını yaxşılaşdırmaq məqsədi ilə 2 milyon manat pul ayrılmışdır. Ümumiyyətlə, ölkə ərazisində suvarma suyunu olan tələbatı ödəmək üçün hansı su mənbələrindən istifadə olunur? Azərbaycanda su mənbələri elmdə olduğu kimi həm yer altı, həm də yer üstü su mənbələrinə ayrılır. Bax, bugün verilən sərəncam Azərbaycanda olan yer altı sulardan istifadə etmək məqsədini güdür. Qeyd edeyim ki, Azərbaycanda indiyə qədər 16809 ədəd subartezyan quyusu var. 418 ədəd isə Naxçıvan Muxtar Respublikasında subartezyan quyuları vardır. Əgər onun üzərinə yeni layihə əsasında tikiləcək artezyan quyularında gəlsək, bu bir çox sahələrin suvarılmasına imkan verəcəkdir. Yerüstü su mənbələrinə gəldikdə isə Azərbaycanda mövcud olan yerüstü su mənbələrində olan suyun miqdarı cəmi 28 kub kilometrdir. Onun 7,78 kub kilometri Azərbaycanın daxilində formalaşır. Qalan 20,122 kub metri, kub kilometri tranzit olaraq sərhədyanı qonşu ölkələrin ərazilərində formalaşır. Bax, bu tranzit şəkildə gələn suya biz kənarda müdaxilə edə bilmədiyimizə görə, digər respublikalar tərəfindən o istifadə olduğuna görə, əsasən çirkləndiyinə görə biz həmin sulardan lazım səviyyədə istifadə edə bilmirik. Bax, yerüstü suların miqdarının Azərbaycanda əkin sahələrinin suvarmaq üçün bəs etmədiyinə görə biz əsasən yeraltı sulardan da artizan və subartizan quyuları vasitəsilə ölkəmizdə istifadə edirik. Eyni zamanda suya qənaət olunması və müasir texnologiyalara müraciət olunur burada. Burada da bir sıra müasir texnologiyalar var. Bu texnologiyalar barədə məlumat verərdiniz. Azərbaycanda su çatışmazlığı mövcud olduğuna görə biz məcburuq ki, suvarmada suvarmanın mütərəqqi üsullarından istifadə edərək suvarma zaman olan su itkisinin qarşısını alaq. İndi dünyanın inkişaf etmiş ölkələrində bu mütərəqqi suvarma üsulları tətbiq edilir. Məsələn, yağış yağdırma ilə suvarma üsulu, damcılarla suvarma üsulu, torpaq altı, bəzən buna elmdə yer altıda deyilir, torpaq daxili suvarma üsulları, mütərəqqi suvarma üsulları sayılır. Ölkəmizdə bax, bu mütərəqqi suvarma üsullarından ikisi daha çox tətbiq edilir. Biri damcıdır, bu üsullardan birincisi ən çox tətbiq olunanı mütərəqqi suvarma üsulu kimi yağış yağdırma ilə suvarma üsuludur. Bu, Azərbaycanda mövcud olan böyük investisiyalar qoyan şirkətlərin tətbiq etdikləri Valli, Reng, Zimmatik adlı suvarma maşınları vasitəsilə həyata keçirilir.
Bu maşınlarla suvarma zamanı, suvarma suyuna qənaət olunur. Həm suvarmanın özünün idarə edilməsi avtomatlaşdırıla bilir. Burada əsas müsbət cəhətlər çoxdur. Yalnız bu suvarmanın mənfi cəhəti ondan ibarətdir ki, suvarma qurğu və maşınların özü baha başa gəlir. Məsələn, bir fermer bu maşını almaq üçün ən azı 250 min 300 manat pul sərf etməlidir. Bu da böyük sahələrdə tətbiq olunduğuna görə bəzən fermer təsərrüfatları ondan lazımınca qidalanır. Mirnahim müəllim, bayaqdan deyirik yeni texnologiya, mütərəqi texnologiya, müasir texnologiya. Bu yeni texnologiyaların yerüstü suvarmadan fərqi, üstünlükləri nədir? Demək lazımdır ki, yerüstü suvarma ibtidai bizim bildiyimiz ata-baba yolu ilə aparılan suvarmadır. Bu suvarma vasitəsilə suvarma yerinə yetirilərkən suvarma suyuna çox böyük itkisinə yol verilir. Burada su torpağa verildikdən sonra su özü ilə həm də alaq otlarının, toxumlarını gətirdiyinə görə ərazi alaqlanır. Yenidən bu alaqlara qarşı mübarizə aparmaq məcburiyyətində qalırıq. Bu, əlavə vəsait itkisi deməkdir. Suvarma aparıldıqdan sonra torpaqda kipləşmə baş verir. Lazımdır ki, torpaqda yenidən becərmə işi aparılaraq, torpağın bitkin kök altında su, hava rejimini nizamlama məqsədi ilə torpaq yumşaldılsın. Bu da əlavə maliyyə itkisi deməkdir. Və bəzi halda su o qədər artıq olur ki, suvarma suyunun yerüstü suvarmada idarə olunması çətin olunduğuna görə, bəzən normadan artıq o qədər verilə bilir ki, bu su ərazidə düzgün paylanmır. Ərazinin meyilliyi aşağı olan hissələrdə toplanır, göllənir. Həm kəndisəfat bitkilərinin inkişafına mani olur. Həm də yeraltı sulara qarışaraq, yeraltı suların səviyyəsini qaldırır, torpaqda təkrar şualaşma əmələ gətirir. Dediyimiz mütərəq üsullarda isə, bax, bu negativ hallar olmur. Çatışmayan cəhətlər yoxdur. Məsələn, yağış yağdırma ilə suvarmada su bilavasitə konkret olaraq bir hektar sahəyə nə qədər veriləcək, norma ilə veriləcəksə, bu norma ilə verilir. Suyun verilməsinin idarə olunması avtomatlaşdırılır. Burada alaqlara qarşı mübarizə aradan götürülür və ümumilikdə suvarma suyuna qənaət olunur. Damcılarla suvarma üsulunda daha çox qənaət olunur. Həm damcılarla suvarmada, həm yağdırma ilə suvarmada və bir də bundan başqa ən çox mütərəqqi sayılan torpaq altı suvarmada su itkisi demək olar ki, tam minimuma indirilir. Və digər bunun müsbət cəhətlərindən biri də odur ki, torpağa verilən, nəzərdə tutulan gübrələr, mineral gübrələr daha bir avasitə torpağın səthinə yox, su vasitəsilə torpağa verilir. Ona görə də burada mineral gübrələrində itkisinin qarşısı alınır. Başqa sözlə, bugün bizim ən çox tələb etdiyimiz, bizə lazım olan fermer təsərrüfatları üçün daha yaxşı inkişafına imkan verən sahədə görülən işlərin maya dəyəri aşağı düşür. Bu mütərəqqi texnologiyaların içərisində ən yaxşısı torpaq daxili suvarmadır. Ən çox, ən yüksək torpaq daxili suvarmadır. Lakin bu çox baha başa gəlir və bizdə bu saat təcrübələr şəklində həyata keçirilir. Onu soruşmaq istəyirəm, ölkə ərazisində tətbiq olunurmu? Məsələn, Amerikada, Colorado ştatında damcılarla suvarmanın vətəni Colorado ştatıdır. Bu ştatda tətbiq olunan damcılarla suvarma ilə yanaşı həm də torpaq altı suvarma üsulundan istifadə edilir. Məsələn, biz təcrübə keçmişik orada. Təcrübələrdə gördük ki, soğan bitkisinin hər hektarından torpaq altı suvarmada 100 tondan çox soğan məhsulu götürülmüşdür. Bu da çox böyük məhsul deməkdir. Bu üsulların tətbiqi ilə həm yüksək məhsuldarlığa nail olmaq mümkündür, həm də su itkisinin qarşısını almaq mümkündür. Aydındır, təşəkkür edirəm sizə Mürəyyət müəllim. Studiyamıza gəldiyiniz üçün, suallarımıza belə dolğun cavablandırdığınız üçün minnətdarım sizə. Çox sağ olun. Xatırladım ki, qonağımız kənd təsərrüfatı elmləri üzrə fəlsəfə doktoru, Azərbaycan Dövlət Aqrar Universitetinin professoru Mirnayib Mirsalahov idi. O bizə əkini yararlı torpaqların mərati vəziyyəti və bu sahədə yaşanan problemlərin həlli istiqamətində aparılan tədbirlər barədə məlumat verdi. Aqronom isə davam edir. Günümüzdə aqrar sahənin inkişafının əsas istiqamətlərindən biri də əkinin müasir üsullarla suvarılmasının tətbiqidir. Ölkə prezidentinin lizing yolu ilə satılan suvarma sistemləri dəstinə güzəşt tətbiq edilməsi haqqında sərəncamı da bu sahəyə böyük dəstəyin göstəricisidir. Bu dəstəkdən Cəlilabadlı fermerlər də faydalanıb. Böyük bir ərazini əhatə edən iri fermer təsərrüfatında Amerikadan alınmış yeni suvarma aqregatları quraşdırılıb.
Cəlləbadda 1300 hektarı qeyri toxumçuluq təsərrüfatı gördüyünüz bu müasir suvarma qurğuları vasitəsilə suvarılır. Bu sistemin tətbiqinə ilk qoşulan təsərrüfat artıq bunun bəhrəsini də görüb. Belə ki, bir il ərzində 2 dəfədən artıq məhsul əldə olunub. 3 hissəyə bölünən əkin sahəsində ölçüsünə görə ümumilikdə 22 aqreqat qurulub. Təsərrüfatın icraçı direktoru Nəbi Hüseynovun bildirdiyinə görə bu sistemin üstünlükləri çoxdur. Biri odur ki, əlavə işçi qüvvəsinə ehtiyac yaranmır. Özü suyu tənzimləyir, enerjini bölür. Mühərrikləri hərəkətə gətirir və gördüyünüz kimi axırıncı hissəsində də, son hissəsində də işıq yanır. O işıq yananda göstərir ki, axırıncı təkərlər hərəkətə gəldi, dövrə tamamlandı. Təsərrüfatın aqronomu Əhmədağa Quliyev də qurğunun əhəmiyyətindən danışaraq bildirdi ki, əsas özəlliyi odur ki, su itkisinin qarşısını alır və vaxta qənaət edir. Tutaq ki, bu ərazi 100 hektarsa, bu 100 hektarı biz haradasa 200 hektarı qutarırıq suvarma sistemini. Yaxşı suvarma sistemini 200 hektarı qutarırıq. Amma adi suvarmada isə, mexanik suvarma, yəni əllə suvarmada isə, haradasa 20-25 gün çəkər bu. Bu suvarma sistemi vaxt itkisinin qarşısını almaqla yanaşı, məhsulun maya dəyərini də azaldır. Həmçinin ziyanvericilərin zərərsizləşdirilməsini də suvarma ilə paralel aparmaq mümkündür. Yəni bitki mühafizə sistemində, yəni ziyanvericilərə qarşı, onun bütün deməli bitkinin xəstələrinə qarşı dərmən peyvandan səpilməsində, eyni zamanda da yenə yemləmə gübrə verilməsində, kökdə yemləmə verilməsində də yenə elə bir texnika ehtiyac qalmır. Mütəxəssislər hesab edir ki, ildə 2 dəfə kartof əkini keçirilən Cəlləbadda sahələrin suvarılmasında bu qurğudan geniş istifadə etmək səmərəli nəticələr verər. Kartof əkini üçün tam əlverişli suvarma sistemidir. Məhsulları yüksək olar, suya qənaət olar, torpağın şoranmasının qarşısını alar bu suvarma sistemi. Həm də işçi qüvvəsinin nöqtəyi nəzərindən qənaət edilmiş olar. Mütəxəssisin sözlərinə görə bu cür suvarma sistemini böyük və kiçiliyindən asılı olaraq bütün ərazilərdə, eləcə də relyefə görə tam dairə və yarım dairə şəklində qurmaq olar. Əkin sahələrinin suvarılmasında bu təcrübə kütləvi şəkildə tətbiq edilərsə, məhsuldarlığın artımına yüksək dərəcədə təsir göstərər. Pərvanə Əliyeva, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlləbad. Xüsusi olaraq aqronom üçün. Belə bu həftəlik bizdən bu qədər. Verilişimizlə əlaqəli demək və bilmək istədiklərinizi isə aqronom@kpsv.az elektron poçt ünvanına yazıb göndərə bilərsiniz. Fermerləri maraqlandıran başqa mövzu ilə bir həftədən sonra yenidən qarşınızda olacaq. Salamat qalın.